ben kardeş. Salam. Bu bankon başıya ben kartı saldım bey kardeş itti. Ben indi cedirem. Ben nasar elim biletim var. Ben birinci günü gözlüyüm ki kimse cevap bu pok banca atacak ben kartımı vereceğiz. Kardeş valla bizi düz başa düşün. Ne bu bizliği değil. O bankamatlara... Bu banka bir dakika kulak as. Kardeş kurbanın olup. Ben kime müraciət edeyim? Siz ben nasar edeyim. Siz gerek banca müraciət ediyorsun. Banca kırırım da kapısını indi vurup sındıracağım. Yok da kardeşim. Böyle banca olmaz ki kardeş. Başa dönüm senin. Biz dünen dağdan gelmemişiz ki biz de harcı dövlət doğmuşuz. Bankamat udanda bir daha böyle vırırsın. Adam çıxır oradan ki kardeş. Xeyr ola kapını möhkəm vırırsan. Bancım ben himnini sıçım ha. Böyle bancolar. Ben gedirəm. Mənim biletim var. Bu bancayı oğraşdı. Süründürəcəm mən. Mənim kardeş kartım yoktu. Ben niye bu gitmem? Ben kalmalıyım burada. Kardeş. Ama ki mənim kalmağa yerim yoktu. Başa düşürəm. Hayş eləyəm. Bilirəm. Söğüş sövmüyün. Başa düşürsən. Hayş eləyəm. Birincisi söğüş sövmüyün. Ama neyim be yoksa. Ona zavurlar mənə deyirlər birinci gün. Kurban olun. Mənə pullandım. Allah eləmədim. Ben qalat eləmədim ki mən bankamata saldım. Ben de nasıl götürüm mənə. Başa düşürüm. Birinci güne kalayım. Bank mənə dəyən zararı ödeyəcək. Yakin ki. O, onlar gələcək. Ne yakin ki? Sen ne danışırsan kardeşim? Sağ tağa bu banko başım baş ofisi aradır. İndi mən gəyirəm ora. Özüm elim Allah ki bagajlıkta da Winchester'ım var. Oğuzlardan da. Oğru diyalan diyen bir pox çıxardacağım bu dəqiqə. Bilmiyorum dert ola. Bilmiyorum o bankın 3 tane nömrəsi var. Hamısını deyim. Zəng eləyim bilmir. Mən kardeş, onun baş ofisi aradı, mən oraya getmək istedim, bu dəqiqə oranı dağıdacağım, oğraş deyilən deyilən. Mən açım, belə bir şey yok de oranın deməli, baş ofisinin yerini mənə. Baş ofis, valla mən dəqiq bilmirəm, bilirəm Ayna Sultanovun yanında var. Amma bilmirəm, o baş ofisi yoksa yok. Mən kardeş, kurban olum, sən nəsər məlumat bir olsun, vatan otumuzun orada başa dönüm, sən necə baş... 447, kardeş. Onu dedin daha, bildim daha 0055. Deyir ki, birinci gün. Sonra 48-81. Ha, bir ha? 48-81. Bu başka... 47 ilə? Bəli, bu başka nömrəsidir. 48-81. 48-81. Ha, bir dənə də var. 441. Bir dəqiqə, bir dəqiqə. Ha. Ay, dədə. 48-81. Ha, sonra... Sonra bir dənə də 441. Bir dəqiqə deyəm. 441 59-65 59-65 Bu ne tındır bancıymış? Böyle bancılar. Buyurun ben tüpürüm himnine. Böyle bancılar tüpürüm bu bancı. Her ayda buna bir parça da ne kadar xeyir veriyor. Oğraşdı bu bancı birinci gün köçürüz adam eğer kalsam burada. Kardeşim ben... Ne yiyeyim? Ben nasar edeyim. Bu nömrələr suaf vermezsin ne yiyeyim? Bir de sana zahvurum. Valla ben bilmirəm. Yani ben sözüm odur ki, başka bir bankamat, beynəlxalq bankın bankamatı olsaydı, belki de neyse eləmək olardı. Ben başa düştüm, hemen beynəlxalq bankın, kardeş kartını, sen kartını salmışam ora, orada da yazır sizin əsasnamədə ki, mən başa... bu bankın bankamatdan liboyla saldım pulu götür, dünyanın liboy yerində götür. Bəli, bəli. Kurban olun, dünyanın liboy yerində eləmə. Yok, heç bahçıda götürəmirəm axı. Ama böyle şey olar, kardeş, sizin bankamatınızın kartı var ha. Bəli. Onu da dəyişəcəm. Allah haqqı dəyişəcəm. Birinci gün olan kimi gətirib verəcəm başı darazı. Deyəcəm ala, belə kart lazım deyir ala mənə. Hə, bu nə bankıda fırladırsınız? Belə bank olar. Gedin kardeş, bu qızdan işlədim da. Kardeş, bura bank deyil, siz banka zəng eləməmsiniz. Hara zəng eləmişsiniz? Bura Azerikar şirkətidir. Biz müştərilərə xidmət edirik.